güzel yüz on yetti kendim var. Her karışla edirik biz iftihar. Günü günden abadlaşır şehrim. Dünyanı gez bu yere yok okşar. Günü günden abadlaşır şehrim. Dünyanı gez bu yere yok okşar. Dünyanı gez bu yere yok okşar. Ala yurdum dümenim Cəllabadım. Çok güzeldir vətənim Cəllabadım. Mərd və qeyrətli oğullar diyarı. Şanlı şöhrətli oğullar diyarı. Ana yurdum dümenim Cəllabadım. Çok güzeldir vətənim Cəllabadım. Mərd və qeyrətli oğullar diyarı. Şanlı şöhrətli oğullar diyarı. Aşıkları dirseydilerim, vətən uğrunda getdi gidilerim. Qazilərimiz əlin gözün itirib, cənnətin qatındadır şəhidlərim. Qazilərimiz əlin gözün itirib, cənnətin qatındadır şəhidlərim. Cənnətin qatındadır şəhidlərim. Ana yurdumdu mənim Cəllabadım. Çox gözəldir vətənim Cəllabadım. Mərd və qeyrətli oğullar diyarı. Şanlı şöhrətli təbiyyəti var, ay Allah. Bu yeri görən deyir maşallah. Cəllabada gələn deyir bir də gəlim. Yolun düşər bu yerə inşallah. Cəllabada gələn deyir bir də gəlim. Yolun düşər bu yerə inşallah. Yolun düşər bu yerə inşallah. Ana yurdumdu mənim Cəllabadım. Çox gözəldir vətənim Cəllabadım. Mərd və qeyrətli oğullar diyarı. Şanlı şöhrətli oğullar diyarı. Ana yurdumdu mənim Cəllabadım. Çox gözəldir vətənim Cəllabadım. Mərd və qeyrətli oğullar diyarı. Şanlı şöhrətli oğullar diyarı. Havası suyu cana bir dermandı. Kim geldi bu ünvana heyrandı. Ne güzel bəxşiləyibdir yaradan. Bu torpağa canımız qurbandı. Ne güzel bəxşiləyibdir yaradan. Bu torpağa canımız qurbandı. Bu torpağa canımız qurbandı. Ana yurdumdu mənim Cəllabadım. Çox gözəldir vətənim Cəllabadım. Mərd və qeyrətli oğullar diyarı. Şanlı şöhrətli oğullar diyarı. Ana yurdumdu mənim Cəllabadım. Çox gözəldir vətənim Cəllabadım. Mərd və qeyrətli oğullar diyarı. Şanlı şöhrətli oğullar diyarı. Şükür olsun bu gözəl gün yetişib gül balamız. Seçib haqqın yolunu əsil müsəlman olacaq. Deyir illər keçəcək mən. Allah'tan yakın olalım inşallah. Beyim oyundan.
olsun. Hadi gitme. Ali. Allah seni var eylesin güzel adam. Allah seni bir mutlak eylesin. İnşallah. Çoluk biraz bana ses ver. Karşı ya. Gel Emine yanına gel. Thank you.
yerleştirir. Güzel taktı adına. Gelsin bir ağabey yavası. Kaş edelim. Her bir gelen konağa hoş geldin deyirik. Helalik dostlar, kardeşler. Bakın abi, meclisimizde biraz boş yerlerimiz var ama biraz gözleyen konaklarımız da gelsin. Çünkü isteyerdim sizleri bir daha salamlayak. Ve hazır musikilerden hoş geliyorum dostlardan, kardeşlerden. İfa olsun. Gelen konaklarımıza bir daha hoş geldin deyirik. Şun hoca olsun her balamızın büyük oyuna devlet var. Hel ondan kalakta inşallah İlgar'ın balasının süren toy var. Kardeşinin toy var. Allah koysa. Sağ olun, var olun. Kardeşlerine göz aydınlığı veririm. Yakınlarına, dostlarına göz aydınlığı veririm. Ferit kardeşim,
Koyun olsacık balon. Maşallah ben böyle bakıram ancak kardeş, dost, emi dayım azizini. Allah bizim her zaman böyle güzel günlerimizi bizden eksik eylemesin. Eli balamızı tebrik edirik. Uzun ömür, can sağlığı. Ben isteyerdim gelen konaklarımızı bir salamlayardım. Ondan sonra meclisimiz öz ahenginle yavaş yavaş başlayardı. Hem de devam ediyordu. Gelen konakları salamlamak için, hoş geldin demek için ben Ferit kardeşimi teklif ediyorum. Buyurun. Hamdını salamlıyorum. Kuşağım suyuz. Ben Ben başına dönüyorum. Hele bu kiçik toyda sesin böyle açısın. Büyük toyda neden çıkacak kadasına? He, Ferit'i alıştırıyoruz. Ferit'i alıştırıyoruz. Güzel paramızı alıştırıyoruz. Hamıya məlumdur, biz yani Fərid'in yakın dostlarıyız. Yani bizim Fərid'le tanıştığımız dostluğumuz Nami kardeşimizin toyunda olur. Düzdür mü Nami? O vaxtdan da əhd eləmişdi ki Fərid abi, inşallah balamın toyunda. Düzdür, mənim xasiyyətim de tamadalıq eləmək. Dedi her şey kardeş, sen boyunda dedim baş üstü. Allah təala sizə can sağlığı versin. Ve istedim, güzel kollektivimizi size təqdim edeyim. Yekaterinburg şehrinden davet almışıq. Odlar yurdu ansambılı. Eğer hoşunuza geldiyse de alkışlayın. Hoşunuza gelmediyse de alkışlamayın. Sağ olun, sağ olun. Minnettarım, Allah canınızı sağ eləsin. Dostlar, xahiş edirəm, Koroğlu uverturasını hazırlayın. Ansamblımızın məni rəhbəri bizim gözəl qardaşımız, dəyər qardaşımız Hamid Salayoğlu, saz ifadçısı, gitar ifadçısı, eləcə də simbol alətləri. Rəşad Səbrəbadlı, nəfəs alətləri, Səbrəbadlı balası. Deyək, klarnet harda olmalıdır, zurna harda olmalıdır. Zurna Qazaqda bizdə olmalıdır, klarnet Səbrəbadda. Hə. Nara ifadçısı bizim Bakılı balası. Bakılı balası
Ulugar kardeşimiz, hoş gördük. Ve Tertarı balası, Piyanina, Pirgat. Tabii ki Garmon, Garmon deyəndə bizi Mucariya da düşür. Tertar kardeşimiz. Mən də sizin balaca kardeşiniz, Kazaklı balası Abil Əliyev. Öpürəm sizləri və istəyirəm gözəl bir dənə Azərbaycanımızın Üzeyir Hacıbayev'in ölməz sənətkarımız Çoruğlu verturasından məclisimizi açıq elan eləyək. Ondan sonra öz axarına düşsün və qardaşımı təqdim eləmədim. Faik. Nə tərdiyim Faik? Omuski çəkiliş studiyası yoxsa Qardaban çəkiliş studiyası? Omuski çəkiliş studiyası. Alqışlayıram Faik, səni də sənə güzəl balandı.